Salam. Riyaziyyat dərs dəftusundan bir məcullu tənliklər və məsələlər mövsundan kvadrat tənliklər və onların həllinin araşdırılmasını izahına başlayıram. 1-ci sual: Tənliyi həll edin. 9x-in kvadratı - 2x - 7 = 0. Kvadrat tənliyi həll etmək üçün birinci diskriminant tapmalıyıq. Diskriminant nəyə bərabərdir? B kvadratı - 4ac. Yəni əgər tənliyimiz yuxarıdan yazım ax kvadrat + bx + c şəklində, yəni kvadrat tənlik verilibsə, bunun diskriminantı tapmaq üçün b kvadrat - 4ac düsturundan istifadə edəcəyik. Və ya da baxın, əgər burada b cüt ədəd olarsa, biz yarınla da gedə bilərik. Yarınla onda artıq düsturumuz olacaq belə. b bölə 2-nin kvadratı - ac olacaq. Burda yarılı ilə yazmaq daha yaxşıdır çünki misalda 2x-dir. Yəni b cüt ədəddir. Onda olacaq b bölək 2-nin kvadratı, yəni 2 bölək 2-nin kvadratı çıx a c, yəni 9 vurraq 7, -7. Onda olacaq üstə gəl 9 vurraq 7. Yəni -7 olduğu üçün bu mənfi işarəsi müsbətə çevrildi. Bərabərdir. 2-ni 2-yə bölürük. 1 bir, kvadratı 1-dir. Üzərinə də gəlirik 63 = 64-ə. X1 sonda bərabər olacaq nəyə? Mənfi b bölək 2 + kök altında d bölək a-ya. Bu isə bərabər olur. Demək, b -2 yazılıbsa artıq biz bura yazırıq. Müsbət 2 bölək 2 gedir 1 + kök altında 64 bölək 9 = İsə fasatlar alınar, alınar 1. X2 isə bərabər olar məfi -b bölüş 2 - kök də d bölək a-ya. Bu isə bərabər olar 1 - kökdə 64 bölək 9. 1-dən 8 çıxanda -7 bölüş 9 alınar. Yox, əgər Burada yani B əgər tək ədəd olarsa, onda deyir baxın bu düsturu yazacaqdınız. Kökləri isə olacaqdı x1 2 bərabər olar. Mənfi -B plus minus kök altında D bölək 2A. Ümumiyyətlə təqrid fərqi otamsın bundan gedə bilərsiniz. Sadəcə ə, rəqəmlər, ədədlər böyük olmasın deyə yarınla gedir, yəni hesabamanı tez yerinə yetirmək üçün belə yaza bilərik. Yine, cavabımız oldu 1 - 9.7. C bəndi. 3-cü suala baxaq. Demək, x * (x + 2) = 3x kvadratına. Belə tərzəni açaq. x-in kvadratı + 2x 3x kvadratının da bərabərliyi Sol tərəfinə keçirdəyik. Onda olacaq çıx -3x kvadratı bərabərdir 0-a. Burdan alırıq ki, 2x - 2x-in kvadratı bərabərdir 0-a. 2x-i mötərizə xaricinə çıxarsaq, qalacaq 1 - x = 0-a. Bu şəkildə verilibsə, yəni hasil nə vaxt 0 olar? Gerek vuruqlardan heç olmasa biri 0 olsun ki, cavab olsun 0. Yəni hər bir vuruğu ayırarıq da 0-a bərabər götürüb həll edirsiz. 2x = 0 bir şey x bərabərdir 0. Buradan alınır ki, x bərabər olmalıdır 0-a. x bərabər olmalıdır 1-ə. Mitənin kökləri 0 və 1. A variantı. 5-ci sual. Tənliklərin neçəsinin həqiqi kökü yoxdur? Birincisinə baxaq. x kvadratı - 9 = 0-a. 9-u bərabər in sağ tərəfinə keçirsək x kvadrat bərabər 9 alınır. Yəni baxın görürsüz, əgər müsbətdirsə, demə həqiqi kökü var. Yox, əgər -9 alınsaydı həqiqi kökü olmayacaq. Demək bunun ə, kökü var. Ə, amma ikincidə baxın, 9-u bərabər in sağ tərəfinə keçirsək, həqiqi kökü olmayacaq. Yəni x-in kvadratı +9 = 0, x kvadratı bərabərdir -9. Bunun isə həqiqi kökü yoxdur. Niyə? Çünki hər hansı bir ədədin, həqiqi ədədin kvadratı mənfi etməz. Yəni e, x-ə elə bir qiymət qoymasınız ki, o -9 olsun. Bu isə həqiqətli ədəd meydanında qeyri-mümkündür. Demək 2 olacaq. Bir də e, baxın x kvadrat + 16-da da əgər siz e, x = 16-nı bərabər innsa tərəfən keçirsəz, -16 olacaq. Yəni hər hansı bir ədədin kvadratı mənfi olmadığı üçün 5-inci də ödəməyəcək. Demək 2-ci və 5-inci bizim e, e, tənliklərin həqiqi kökü yoxdur şərtini ödəyir. Yəni cavab 2 dənə. 7-ni artı demək etmir otur, çünki az öncə biz yazdık, yəni 4x-in mütərizə xərzinə çıxardıq. Ə, baxın, belə çıxardacaqsınız. Və hər birini sıfıra bərabər götürüb həll edəcəksiz. Ə, nömrə 3-də artıq biz bundan yazdık. 9-cu suala keçək. Mə 9-da k parametrinin hansı qiymətində tənliyin iki müxtəlif kökü var? Demək, kvadrat tənlikdə nə vaxt iki kökü var, nə vaxt bir kökü var, nə vaxt da kökü yoxdur? Bu nə vaxt olur? Əgər diskriminant 0-dan böyük olarsa, tənliyin iki müxtəlif kökü var. Diskriminant 0-a bərabər olarsa, tənliyin iki bərabər kökü var və ya da bir kökü var deyirik. Yəni 2 bərabər kökü var, 2 bərabər kökü var. Yəni hər iki kökə bir-birinə bərabərdir. Üçüncüsüdə isə diskriminant 0-dan kiçik olarsa təninin həqiqətli həqiqətli meydanda həlli yoxdur. Yəni həqiqi kökü yoxdur. İndi yəni, bizə deyir 2 müxtəlif kökü var. Burada yazar kökü yoxdur. İndi 9-da bizə deyir ki, 2 müxtəlif kökü var. 2 müxtəlif kök olması üçün nə olmalıdır? Dilik diskriminant 0-dan böyük. İndi yazırıq diskriminant 0-dan böyük. Diskriminant düsturu nə idi? B kvadratı - 4ac və bu 0-dan böyük olmalıdır. Qiymətlərini yerinə yazaq. Demək, b-nin əvəzinə yazırıq k kvadratı - 4 * 5 * 1 bərabər böyükdür 0-dan. K kvadratı böyükdür 100-dən. Demək, k kvadrat 100-dən böyük olduysa, e, və ya də elə gəlin yaza k kvadrat - 100 > 0. Bunu da vuruqlara ayırsa k - 10, k + 10 kimi yaza. Nə kökləri nədir bunun? -10-la +10. Əgər e, bərabərsizdən artı biz bilirik ki, və ya də gəlin deyək liminə nərlə bilər. Çöklər qeyd elədik -10 və 10 > 0 müsbət mənfini düzürsüz. > 0 olduğu üçün ancaq müsbətləri götürürsüz. Yəni sağdan sola müsbət mənfi işarələrin düzürsüz. > 0 olduqda müsbət istiqamətlər götürəcəksiz. < 0 olduqda mənfi, yəni hara mənfi işarətimsə oraya götürəcəksiz. Bizdə > 0 olduğu üçün aralığımız olacaq: mənfi sonsuzluq mənfi -10 birləşir 10 müsbət sonsuzluq və yaxud da yadasaxlayın ki, əgər yəni k kvadratı kvadrat tənlikdə bərabərsizlikdə böyükdür olanda iki aralıq olur, kiçikdə olanda bir aralıq olardı. Demə, doğru cavab olacaq C variantı. 10-cu suala baxaq. Tənliyin köklərindən biri deyir 2-dir. Tənliyin digər kökünü tapın. Tənin kökü həmin kök, deməli tənliyi doğru bərabərliyə çevirməlidir. Yəni biz əgər x-in yerinə tənlikdə 2 yazsaq, yenə yəni, bu bərabərlik 0-a bərabər olmalıdır. Yəni x = 2 kökü bu şərti ödəyir. Onda yerinə yazırıq qiyməti: 5 vuraq 2-nin kvadratı - 2 vuraq m - 8 = 0-a. 2in kvadratı 4, 5ə vururuq 20, 8 çıxırıq 12. Demə 12 - 2n = 0-a. Burdan alınır ki, n bərabər olmalıdır 6-ya. Təmlinin digər kökünü soruşursa bizdən, demə təmliyimiz artıq oldu 5x kvadratı - m-in yerinə 6 yazırıq. 6x şah 8 = 0. Tənliyi həll edək, digər kökünü də tapaq. Artıq ardınca gəlir diskriminantı tapmaqla həll edirik. Diskriminant bərabərdir. Demə yarı ilə gedəcəyinə 6-nın e, yarısı edir 3, kvadratı 9 olacaq, üstə gəl olacaq. Niyə? Çünki -8dir. Vuraq 5 bərabərdir 49. X1 bərabərdir. Yarı ilə getdiyim üçün artıq 6 yox, 3 yazırıq. +7/5 edir 2. Bu 2 kökü verilmişdi. Bizə digər kök lazımdır x2 = 3x7 / 5 = -5/4. Yəni -0.8 B variantı. 11-ci sualda 2 bərabər kökü var. Az öncə biz dedik ki, tənliyin nə vaxt kvadrat tənliyinə vaxt 2 bərabər kök olur? Diskriminant 0-a bərabər olarsa onda yazırıq e, demək x kvadratı - 6x + a kvadratı şəklindədir kvadrat tənliyimiz diskriminant bərabər 0 yəni b kvadratı - 4ac -si bərabər olmalıdır 0-a b-n əvəzinə yazıram 6 kvadratı - 4 vur e, a-n əvəzində bizdə 1-dir c-n əvəzində bizə a kvadratıdır vuraq a kvadratı bərabərdir 0-a burdan alırıq ki 4a kvadratı bərabərdir 36 a kvadrat bərabərdir 9 a bərabərdir diskriminant 3. Yəni A variantı. 12-ci sualda artıq ə, kvadrat tənliyin həqiqi kökləri yoxdur deyir. Demək, onda qayda necə idi? Diskriminant 0-dan kiçik. Yəni b kvadratı - 4ac 0-dan kiçik olmalıdır. Tənliyimiz ə, demək belədir. Görürsüz burada hər hansı bir ədəd yazını. Yəni əlincə x kvadratıdır. Demək, tənliyimiz x-in kvadratı - 2 vuraq m/3x / 36 = 0 şəklindədir. Demək, bizdə b yerinə də durur 2 vuraq m/3, yəni x-in qarşısındakı ədəd b-dir. Və bunun kvadratı - 4 vuraq a yerinə bizdə 1 durur, c yerinə bizdə 36 durur be kiçikdir 0-dan. kvadratını tapsaq 4 vuraq m+3-ün kvadratı - 144. Burda da əslində yərinə gedə bilərik çünki baxın ikinci dır. Daha belə yazdıq. E hər tərəfi 4-ə bölsək m+3-ün kvadratı - 36 < 0-dan. Demək, bunu da əgər 36-nı əgər biz 6-nın kvadratı şəklində yazsaq, olacaq nə onda? m + 3 - 6 vurqular almalı. m + 3 + 6 0-dan kiçikdir. Burda nə anlaşılır ki, m - 3, m + 9. Köklər artıq buradan görünür ki, nə olacaq? Mənfi -9 və 3 olacaq. Bunu da indi ədəd oxunda qeyd eləsək, -9 və 3-ü. Baxın, kiçikdir 0 olduqda deyib bir aralıq olur, düzdür? Və ya da Ə ədəd oxunda qeyd etmişiksə sağdan sola doğru müsbət mənfərləri düzürsüz. Kiçikdir 0 mənfi istiqaməti götürəcəksiniz. Yəni -9 3 götürəcəksiniz cavab. B variantı. Artı digərlərini bildik. 14-də də, də yenə tənliyi həll edib tapacaqsınız. kvadrat tənlişdir. Fərqli sual, yenə 16-nın da Artıq bildiniz. Tənliyin köklərindən biri 2 olar. O deməkdir ki, tənlikdə x-in yerinə 2 yazıb elə a-nı tapacaqsınız. 17-də eyni qaydadır. Yəni x-in yerinə 2 yazacaqsınız və m-i hesablayacaqsınız. 18-də də eyni qaydadır. Tənliyin köklərindən biri 1-dir. Yəni x-in yerinə 1 yazıb y-i tapacaqsınız. 19-a baxaq. Tənliyin böyük kökünü tapın intəmay 2 vuraq x+3-ün kvadratı bərabərdir x+2-nin kvadratı + 34. Açaq, səldim, açaq. Vuraq, kvadratı yüsəldə açaq 2 vuraq x+3-ün kvadratının açılışıncədir x-in kvadratı + 2 vuraq x vuraq 3, yəni 6x + 3-ün kvadratı 9. Digərində isə xın kvadratı üstəgəl 4x üstəgəl 4. Aydın ki, artıq bunu ham açmağı bilir. Çünki, eee, çoxhəddin vuruqları müxtasar vurma düsturlarını artıq keçmisiniz. Deməli, 2x-in kvadratı üstəgəl 12x üstəgəl 18-in yəni 2-ni mötərizənin içərisinə vurbaçdıq, bərabərdir x-in kvadratı üstəgəl 4x üstəgəl 38. İndi 2x kvadratından x kvadratını çıxırsınız, nə qalır? x-in kvadratı. 12x-dan 4x-i çıxırsınız, qalır 8x. 18-dən 38 çıxırsınız, qalır -20. Bərabərdir 0-a. Vətəni böyük kökünü tapın. İndi baxın, burada Viett-dən gedə bilərsiniz, düzdür Viett bundan sonraki dərslidir. Gəlin yəni, adi qaydada həll edək, Vietti ora deyərik. Yarılıqla gedək, indi 8 cüt olduğu üçün Demək, yarısı edir 4 kvadratı üstə gəl olacaq çünki -20-dir, üstə gəl 20. Vuraq x-in kvadratının qabağında da 1 olduğu üçün də vuraq 1. Cavab edir 16 20 36. x1 bərabərdir -4 üstə gəl kökdə 36 artıq bölək 1 olacaq yarınıla getdiyimizə görə, yəni 2a yox eləcə a-dır. Məfi -4 + 6 = 2 x 2 = -4 - 6 olacaq artıq kök 36 cavabıdır -10. Demək köklərdən biri 2-dir, digəri isə -10-dur. Bizdən 19-la böyükü soruşduğu üçün E variantı. 21-ci sual, tənliyin 2 bərabər kökü var. Tənlinin dilik nə vaxt ki bərabər kök olur? Diskriminant əgər 0-a bərabər olarsa Yəni zəfprində. Ə, e, demək, x kvadratı - 12x - a = 0. Diskriminant 0-a bərabər olarsa, b kvadratı - 4ac 0 olarsa, k = kök olar. 12-nin kvadratı 144 - 4 * 1 * c yerinə bizdə nə durur? Mənfə -a durur. Mənfə -a artıq qarşını müsbət elədik, bərabərdir 0-a. 4a = -144, a = -36. D variantı. 22-dən az öncə yazdık, yenə həqiqi kökü yoxdursa diskriminant 0-dan kiçik götürüb həll edəcəksiz. Eee, sonra 23-cü suala baxaq. 2 müxtəlif kökü var. Yenə eyni qaydadır. Diskriminant yazaq birində x-in kvadratı - 3x + 4də a = 0-a 2 bərabər kök almaq diskriminan 0-dan böyük hal etmək deməkdir. Yəni b kvadratı - 4ac > 0-dan. B yerinə 3 yazırıq, kvadratı 9 - 4 vuraq 4 də a. Yenə yəni, x-ın kvadratın qarşısındakı əmsal yəni, a1 olduğu üçün yazmadıq, > 0-dan. 4-lər ixtisar getdi. 9a > 0 a < e, 9 alınır. Niyə a-nın işarəsini əksinə dəyişdik? Çünki a-nın qarşısı mənfi idi. Deməli, doğru cavab D variantı. Növbəti e, suala baxaq. 26-cı suala baxaq. Deməli, x kvadratı + 2x = 3 x kvadrat üstə 2x üstə 2 bərabərdir -4. Aha, bu tənliyi həll etmək üçün e, demə x kvadrat üstə 2x-ı, baxın görsə hər ikisində var. Yəni mən bunu vurub atsam x üstə 4 alınır, düzdür? Gəlin yəni, biz e, və ya də x-in üstü kub, yəni belə davam edəcək. Bunu həll etmək üçün x kvadrat üstəgəl 2x-ı bir t-yə deyək. Onda olacaq, baxın x kvadrat üstəgəl 2x-ı bir t ilə nə əvəz edək. İndi tənliyimiz olacaq t - 3 t + 2 = -4-ə. İndi mötərizəni vurub açaq. T-nin kvadratı üstəgəl 2t - 3t - 6 üstəgəl 4 olacaq. 4-ü bərabərliyin sol tərəfinə keçirdiyik, bərabərdir 0-a

-1-ə. Və ya da baxın uşaqlar, Vieterimlə getsəydik, necə olacağıq? Tənliyin kökləri hasili -2-yə bərabərdir. Kökləri cəm isə əks işarə ilə baxın, kökləri cəminə bərabə, bərabər T-nin qarşısdakı əmsala bərabərdir. Yəni 1-ə bərabər. Yəni baxın belə T1 + T2 -1 -1 yazılıbssa bura, yəni 1 deyəcəksiniz. T1 vuraq T2 isə bərabər olacaq -2-yə. Yəni baxın bu sərbəst səddir. Bu o zaman belə olur ki, əgər T-nin qabağındakı əmsal 1 olarsa, bu kvadrat çevrilmiş kvadrat tənliyidir. Yəni x² + px + q şəklindədirsə x1 + x2 = -p-yə, x1 * x2 = q-yə. Yox, əgər burada hər hansısa bir ədəd də yazılarsa, məsələn pra bir a yazsaq onda olacaq -p/a q/a olacaq düsturdə. İndi burada heç bir, yəni t-nin kvadratının əmsalı 1 olduğuna görə elə 1-i birə bölsək nə alacaq? 1 olacaq. Və -2-ni yəni, birə bölsək nə olacaq? Demə -2 olacaq. Hə, indi baxın, burada kökləri necə taparıq biz? Toplayanda 1, vuran da -2 hansı hədlər olar? E, vuranda 2 olan 2 ilə 1dir. 2 ilə 1in birinə mənfi qoymaq isə cavab mənfi 2 alınsın. Amma indi eləsinə qoymalıdır ki, cavab nə olsun? Müsbət 1 olsun toplayanda. Onu demək mənfi narə qoymalıyıq, 1-ə qoymalıyıq. Demək -1 2 və tənlikdə görürsüz hər halda biz cavabını aldıq. -1-lə 2 aldıq, düzdür? Yəni e, asan olsun deyə hər dəfə diskriminant yazmaq əvəsinə belə də tapa bilərik kökləri. Mənə deyəcəm ki, indi bundan sonraki dərsdə olacaq Vieta teoremi. Baxaq indi bizdə burada nə deyirdi? Tənliyin kökünü tapın. Düşmüyüb böyük götürsə kiçik götür. Məndə şəklə düşmüyüb. Biz tənliğin tərəfində gətirək, əvəz edəmədə yerinə yazaq, köklərini tapaq. X-in kvadratı + 2x bir dəfə bərabər edəcəksiz 2-yə. Bir dəfə də x-in kvadratı + 2x-i bərabər edəcəksiniz nəyə? -1-ə.

Baxın elə burdan görürsüz ki, bu nəyin nə açılışıdır? x + 1-in açılışıdır, düzdür? Yəni artıq ə, kvadrat tənlikmə etməyə ehtiyac yoxdur. x + 1-in kvadratı bərabər 0. x + 1 bərabər 0 olar. x bərabərdir -1. Yəni məndə burada görünmür hansı kök sürüşür. E, yəni köklü 3 + 1 də var, cavablara 1 də var. Yəni bunu artıq özünüz götürərsiz, hansı böyükdürsə əsəm böyük kökdirsə götürəcəksiz 1-i. Belə bu şərt ödür. Çünki mənfi 1 minus kökdə üç yoxdursa cavabda, yəni kiçik kök odur. Yəni böyük soruşur, yəqin ki bizə cavabdır da. Növbəti 27-ci sual M parametrinin hansı qiymətində tənliyin yalnız bir kökü 0-a e, bərabərdir? Yalnız bir kökün 0-a bərabər olması üçün baxın tənlik ax kvadrat + bx + c = 0 kvadrat tənliyində c = 0 olmalıdır ki, onda ax kvadrat + bx = 0 alınar və sizdə burada köklərdən biri Yalnız bir olacaq nə? 0. Diqqət kökünü isə olacaq -b/a. Yəni e, yalnız bir kökün 0-a bərabər olması üçün c 0-a bərabər olmamalıdır. Yəni sərbəst hədd 0-a bərabər olmalıdır. Onda baxın bizim tənlikdə də sərbəst həddin əvəzinə moduldə m-5 durur. Yazırqonda baxın x-in kvadratı + m/5x + modulda m - 5 = 0. Deməyə baxın biz də c-nin əvəzində durur modulda m - 5. Və biz bunu bərabər etməliyik 0-a gəl tənliyin nə olsun 1 kökü 0 olsun. Və biz buradan alırıq ki modulda m = 5 və m = plus minus 5 düzdür? Yəni həm -5, həm də müsbət 5. Amma biz burada nəyə fikir verməliyik? Baxın, burada x-in qarşısındakı ə, həddə də, əmsalda da m/5 yazılıb. m/5 isə fərqi də 0 olmalıdır. Çünki eyni zamanda b də 0-a bərabər olarsa, onda bunun hər kökü 0 olar. Yəni ax kvadrat + bx + c də b də 0 olarsa, c də 0 olarsa, onda bizdə ax kvadrat = 0 olar ki, və bunun hər kökü nə olar? 0 olar. Bu isə bizim şərtə ziddir. Bizə deyir yalnız bir kökü 0 olsun. Ona görə bizdə baxın n bərabər müsbət -5 alındı və biz qeyd etdik ki, x-in qarşısındakı əmsal normaldır, 0-dan fərqli olmalıdır, yəni -5-dən fərqli olmalıdır. Demə onda biz cavab kimi hansı qiymət götürəcəyik? -5-i yox, ancaq müsbət 5-i götürəcəyik. C variantı e, D variantı 27-ni yazırdı biz. Növbəti suala baxaq. 29-cu sual. A parametrin hansı qiymətlərində x dəyişənin yalnız bir qiyməti e, bu bərabərliyi ödəyir? ax2 + 8x + a = bərabər 0 bərabərliyinin x dəyərin yalnız bir qiyməti ödəyir. O deməkdir ki, yəni bu tənliyin bir kökü var. Bu tənliyin nə vaxt bir kökü olar? Diskriminant 0-a bərabər olduqda. B kvadrat - 4ac = 0 olmalıdır. O da yazırıq. 8-in kvadrat - 4 vur a-nəvəzində elə bizdə a durur, c-nin dəvəzində indi a durur. bərabərdir 0-a. 4a kvadrati bərabərdir 64. Biz bunu alırıq ki, a =+- 4 də Bizdə hansı qiymətlərində dediyi üçün cavab olacaq ilə -4 4. Hə, biz də bir də öbürə fikir verək. Bir də baxın bizdə görüsüz burada ax kvadratı yazılıb. ax kvadrat yazıldığı üçün siz a-nın yerinə 0 yazsaz ə a = 0 olsa da bu tənliyin bir kökü olacaq. Niyə? Çünki onda x kvadratı 0-a gedəcək və tənliyiniz necə qalacaq? 8x baxın, əlində -əl, bu da 0-a gedəcək. Çünki bu da a idisə 0 olacaq. Nə qalacaq? 8x = 0 alınar. Yenə burdan nə alınır? x = 0. Yəni bir kök alındı yenə. Yəni a 0 olduqda və a = -4, +4 olduqda tənliyin yalnız bir kökü olur. C variantı Sonra ə, baxaq 31-ci suala. 31-də bizə deyir: "A parametrin hansı qiymətində tənliyin kökü yoxdur?" Ə, A kvadratı - 8A + 15 X bərabərdir A kvadratı - 4A - 5. Gördüyünüz kimi bu baxın x də düzdür. Yəni x-in kvadrat deyil. Yəni bu tənlik ax = b şəklindədir. ax = b tənliyin yəni e, nə vaxt kökü yoxdur? x-in qarşısındakı əmsal, yəni a 0 olduqda, b isə 0-dan fərqli olduqda. Yəni biz x-in qarşısındakı əmsal a kvadratı çıx 8a üstə gəl 15-i 0-a bərabər götürüb həll edəcəyik və b, yəni baxın bu bərabərlik sağ tərəfini isə a kvadrat - 4a + 5 isə 0-dan fərqi götürüb həll edəcəyik. 1-ci halda kökləri nə olacaq? Baxın Viett-dən gəlsəsiz, toplayanda 8 olsun, vuranda 15 olsun. Hansı ədədlər 5-dən 3-dür? Deməli a1 = 5, a2 = 3-ə. 2-ci halda bura baxıb, deməli a1 a2 toplayanda 4 olmalıdır, vuran da isə -5 olmalıdır. Baxın hansı ədədlər bir-birinə vuranda 5 edir? 5-dən biri. Toplayanda 4 olması üçün hansına mənfi yazmalısınız? Mənfi -1. Yəni əks şərhi nə deyirsə, bura -4 isə 4 deyirsiz siz. Viet teoreminə görə. Demək, tənliyin kökləri Demək, biz aldık ki burdan 5-dən -1 ola bilməz, çünki 5-1 olsa onda b 0-a bərabər olar. Bəs siz buradan fikir verirsizsə, baxın siz burada yazmısınız 5-ə bərabər. Am burda is 5-ə bərabər olmaz. Demə, mən də bura 5-in də üstünə xətt çəkirəm. Çünki bura da 5 yazsam, bura da 5 yaz ə, yazsam onun yerinə onda a da 0 olar, b də 0 olar. Yəni bu hissə də 0 olar, bu hissə də 0 olar və sonsuz dəyərlidir. Demə, onda bizdə hansı kök ödəyəcək? a2 = 3. Yəni 3 kökünü ödəyəcək biz qiymət ödəyəcək. B variantı. Tənliyin hər kökü 0-a bərabərdir. Eee 33-ə baxa. Tənliyin hər kökü 0-a bərabərdirsə, baxın ax kvadratı üstəgəl bx üstəgəl c-dir. Hər kök 0-a bərabərdirsə Bu da tənliyimiz ax kvadrat şəklində qalmalıdır. Yəni x-ın qarşısındakı əmsalda 0 olmalıdır. E, Sərbəst həddə 0 olmalıdır ki, yəni bu şərt ödənməlidir ki, tənliyimiz qalsın ax kvadrat bərabər 0 şəklində və bununlar ki, x bərabər 0 olar, düzdür? İndi e, bizdə tənlikdə 3x² + m - 1 * x * m² + 1 = 0 ə təyin hərçür ki 0-a bərabər. Yəni m - 1-də 0-a bərabərəcəksiniz, çünki bizdə b-nin əvəzində m durur, ə, -m kvadrat üstə gəl 1-in əvəzində c c durur. Yəni m - 1 0-a bərabər olmalıdır. Burdan alınar ki m = 1 və -m kvadrat üstə gəl 1 də 0-a bərabər olmalıdır. Burdan alınar ki m = 1, m = -1. Və bunlar hərkəsi eyni zamanda olmalıdır. Yəni x m elə qiymət yazmalıyəm ki, eyni zamanda b baxın x-in qabağındakı əmsal da 0 olsun. Baxın bu sərbəst hədd 0 olsun. Yəni onda bizdə hər ikisində də ortaq kök hansıdır? Bir kök. Onda cavabımız nə olacaq? C variantı. 35-ci suala baxaq. tənliyin köklərindən yalnız birini sıfıra bərabər edən k parametrlərinin cəmini tapın. Demək, k - 3 x kvadratı / 6x = k kvadratı / 2k = 0. Tənliyin yalnız bir kökünü sıfıra dər götürsən, tənlik hansı şəkildə olmalıdır? Baxın, ax kvadrat üstə gəl bx üstə gəl c idi. Az öncə biz bunu dedik. C sıfıra bərabər olmalıdır ki, Baxın, cisr bərabər onun nə qalır? ax kvadrat + bx = 0 qalır və x-ı siz mötərizə xaricinə çıxarsanız, demə köklərdən yalnız biri 0 olacaq. Digər kökümüz nə olacaq? -b/a, yəni ax = b = -b. Burada nədir ki, x = -b/a. Yəni biri hər hansı bir ədəddir, biri isə mütləq nədir? 0-dır. Demək, onda biz nə etməliyik misalımızda? sərbəst həddi 0-a bərabər etməliyik. Bizdə sərbəst hədsi hansıdır burada? Baxın, yanda x olmayan hansıdır? Məfi -k² + 2k Məfi -k² + 2k və bu bizim sərbəst həddimizdir. Demək biz bunu 0-a bərabər edib həll etməliyik. Bizdən deyir k parametrinin cəmini tapın, yəni 0-a bərabər k cəmini. Cəmini tapmaq üçün nə etməyə gedir? Yəni k1 + k2-ni soruşur. k1 + k2 nəyə bərabərdir? Əks işarəylə mənfi 2, müsbət getsə 2 yazıram. Bir də bölürük. Baxın, burada görürsüz k kvadrat yazmıb, mənfi k kvadrat kəsə. Yəni burdakı əmsala, mənfi 1-ə. -2-ni -1-ə böl nə edəcək? 2. Yəni ə, baxın, yenə yəni, bayaq da dedimmişdim. İndi dedim ax² + bx + c-də tənlikdə x1 + x2 nəyə bərabərdir? -b/a-ya bərabərdir. x1 * x2 nəyə bərabərdir? c bölək a-ya bərabərdir. Bizdən köklərin cəmini soruşduqda görə elə belə yazdıq. Yəni bu düstura uyğun, Vieta-ya uyğun belə yazdıq.